Salam mələk. Qonağı bu cürə qarşılayır rəhmətlin qızı. Bu kimdir? Nəvənizdir? Bu mənim oğlumdur. Nədən sizə Elnar Abdullayeva biraz oxşadıram mən. Elə tək sən yox, elə hamı oxşadır. Sənin səsin var mı bizə? Mənim səsim yoxdur, amma bilmirəm nəyim, hangisi qabiliyyətim var. Verişlərin birində görüşmədiniz, elə soyuqluq orada hiss olunur. Yox, salam verdim, salam aldılar da, niyə ki? Ha. Tək günah məndə olsun, onlarda günah olmasın. Həmişə deyirəm onu, biraz bir sülpərvər adamım.